Hörmətli izləyicilər, videonu izləyib şərh yazmağı və kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən təşəkkürümüzü bildiririk. Sabahınız xeyir olsun. Hündürlərdə cəmiyyəti üzvlərini hamımızın sağlamlığı ən başda saqqalımız Əbul Fəzmanın Sövləti müəllim və digər qrupun üzvlərinin hamımız bir yerdə hamımız uzun can sağlığı arz edirəm. Allah sizləri olsun, Allah cəmi şəhətlərimizi rəhmət etsin, məkanları cənnət olsun. Allah əllərimizə, qazlarımıza şəfa versin, bugünkü günləri silahlı Respublikamızın ərazi bütövlüyünü, suverenliyini, əhalimizin dişliyini, asayişini qoruyan hərbiçilərimizə uzun ömür, can sağlığı arz edirəm və inşallah sağ-salamat hərbi xidmətlərin başarılı ailələrinə, qonşularına arz edirəm. Allah dövlətimizi qorusun, Allah Ali Başkanlığımızı, prezidentimizi qorusun. Allah xalqımızı qorusun, bir daha xalqımız, yerimiz olmaz, müharibə görməsin. Daim əmin əmanət türkü boyunda həyat sürüb yaşasınlar. Bugün Qazax rayonunun Mərkəzi Xəstəxanasının həkimi, doktor həkimi Qədimli və Kürtaş Yolula qızına cəmiyyətimizin fəxri diplomunu təqdim edəcəyik. Məhz ona görə ki, Kürtaş doktor şəhid ailələrinə, qazilərə, əllərə, millət imtiyazlı şəxslərə göstərdiyi diqqət və qayğıya görə, daim onlara canyananlıqla yanaşdığına görə, onların müalicələrinə diqqəti yanaşdığına görə və bugünə qədər apardığı effektli əməliyyatları müalicələrə görə bu adı layiq olmuşdur və bu fəxri diplomunu biz böyük əməslə bugünkü təqdim edəcəyik. Allah sizlərə qorusun, inşallah təqdimiyyətin mərəsində çəkib göndərəcəyim. O neçə vaxt bütün mübarək cəmiyyət adından və bütün cəmiyyətlər adından şəhid ailələrinin və digər şəxslərinin Pastayanla Kürtaş doktor arasında gelenler teşekkürlerini eşidici sağ olsun. Şəhid ailələrinə, qazilərə, imtiyazlı şəxslərə göstərdiyi diqqət və qayğıya görə şunlarına görülən təşəkkürün görə, apardığı müalicələrin keyfiyyətinə görə, əməliyyatların keyfiyyətinə görə hamı razılıq edirdi. Bu məsələdə mən yuxarı rəhbərliyə müraciət elədim. Dövlətin Sədr Şamil rəhbər adından bütün doktorlara fərqli diplom təqdim olması təşkil olundu. Bu məsələdə cəmiyyətimiz adından və öz adından öncə Qazax rayonunun Qübrədə cəmiyyətinin Qazax rayonu üzrə səhiyyə adından gözəl sözü. Bu fərqli diplom sizə təqdim edirəm. Sağ olun, bizlərə, müdərs şəxslərə göstərdiyi diqqət və qayğıya görə Allah Teala sizə uzun can sağlığı versin. Və sizi bu xəstəxanaya dəvət edib və burada siz fəaliyyət göstərirsiniz və bütün xəstələrimizi şəfa verirsiniz. Çox əla. Allah sizin tərbiyyən, xəstələrinizi şəfa tapmalı. Öyrətin bizim üçün necə deyirlər, fəxrdir, şərəfdir. Sağ olun, var olun. Rəhbərinizə çox sağ olun ki, siz ki, məhkəmələr var, diqqət göstərirsiniz, siz bunların sayəsində bu işləri həyata geçirsiniz. Təbii ki, Allah Allah sizi bu xarici millətin üstündən bir həkim kimi əsir edəməz. İnşallah sizin sadalarınızın yüksək məqalədə Sağ olun, sizin idarənin adıyla rəhbərimizin Çok teşekkür ederim. Çəkilişdə göstərdiyi təşkilati dəstəyə görə Milli Qəhrəman Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisi Əbülfət Şahmarova, təsisçinin müavini Sədrəddin Əliyevə təşəkkürümüzü bildiririk. Montaj Rəşad Xaliqov, səsləndirdi Anar Əhmədov.